Səhər saatlarında Bayıl qəsəbəsinin amfiteatr ərazisində Buxta küçəsindən yenidən uçqun hadisəsi baş verib. Ekologiya və Təbii Sərvətlər Nazirliyindən verilən məlumata görə nəticədə 9 nömrəli ev tamamilə dağılıb. Yaxınlıqda yerləşən bir neçə evin divarlarında çatlar əmələ gəlib və bundan başqa Bibi Heybət istiqamətində avtomobil yolunun kənarında qoruyucu divar dağılaraq asfalta tökülüb. Bu prosesin sürüşmə ilə bağlı olub-olmadığı hələlik bildirilmir. Nazirliyin qərargahından verilən məlumatda deyilir ki, Badamdar sürüşmə zonasında hava şəraiti ilə əlaqədar uçqunların davam edəcəyi gözlənilir.